Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Satışa bir 4 otaqlı evimiz çıxıb. 4 otaq yuxarıda, 2 otaq da aşağıda köməkçi otaqlarımız otaqlı 6 qarajlı evdir. Ev çox hündür, kürsülü, fundamenti tökülmüş evdir. Hörmətli izləyicilər, buyurun baxın. Sona qədər izləyin, bəyənin. Abunə olun, zıngrov işarəsini basın, yeni satışa çıxan evlərdən xəbərdar olun. Bura həyət yanı sahəsidir. Harcası 70-80 kvadrat həyəti var. Bura qaraj hissəsidir. Bura girişidir, qaraj hissəsinin girişidir. Burada hətta yay mətbəxi kimi yaratmaq olar. Bunlar köməkçi otaqlardır. Yuxarılar. Apşıq olunub, taxta ilə apşıq olunub. Burada bir yenə yekə bir geniş otaqdır, aşağıda köməkçi otaqlardır. Haradasa 4 metrənin 7 metrəyə bir otaqdır aşağıdakı. Burada haradasa 4-ün 4-ü bir otaqdır. Təxmini kvadratlar deyirəm. Yerə metrlardaşları dövşənib. Qalxırıq evin içinə, yuxarı mərtəbəyə. Burada həyəti, moykasıdır. Bura əldamıdır, ayrıca əldamıdır. Pləkənləri Abusov qardaşlarla üzlənib. Yola çox yaxındır, yolun haradasa 50-60 metr məsafədə yerləşir əsas yoldan. Daxil oluruq evin içinə. Bura dəhliz hissəsidir. Dəhlizdən birinci sol tərəfdə mətbəxidir. Mətbəx haradasa 350-nin 4 metrə bir mətbəxidir. Təxmini kvadratı deyirəm. Bir detsik otaq buradadır. Burada da haradasa 320-nin 4 metrə bir yenə bir uşaq otağıdır. Bir yataq otağı, zalı buradadır. Çox geniş bir zalı var. Haradasa 5 metr 5.50-nin haradasa 7.50-yə ya 8.50-yə uzunluğudur. Çox geniş zalı var. Qiyməti də dəyərindən ucuzdur. Bir yekə otaq da buradadır. Harsa 4 metrənin 5 metrə bir yataq otağıdır. Hörmətli izləyicilər, abunə olmağı unutmayın. Bəyənməyi unutmayın. Sona qədər izləməyi unutmayın. Burada da bir sanüzeldir. Yəni, hamamla sanitar qovşaq bir yerdədir. Bir yataq otağı da buradadır. Tam çəkirəm, diqqətlə baxın. Burada haradasa 4-ün 4-də bir yataq otağıdır. Tam təmirlidir. Kombi sistemləri çəkilib. Harada bu koridoru da, dəhlizi də haradasa 2 metrdən çox, deyə 2 metr olar. Geniş dəhlizi var. Yola da çox yaxındır, əlverişlidir. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Kim alsa Allah xeyrin versin.